Azərbaycan Respublikası Dövlət Neft Şirkəti Balakən rayonunda yerləşən oteli satışa çıxarıb. Rayonun Gözəlov küçəsində yerləşən Qubek Otel ilk dəfə Əmlak Məsələləri Dövlət Komitəsi tərəfindən 2018-ci ilin mart ayında həraca qoyulub. Həmin zaman otelin yerləşdiyi torpaq sahəsi 200 min manat, otel özü isə 18 milyon manat dəyərində qiymətləndirilib. Həmin zamandan sonra bir neçə dəfə auksiyona çıxarılsa da müştəri tapılmayıb. Qubek Otel həmin müddətdən bir ildən sonra, yəni 2019-cu ilin martın 5-də 50% endirimlə satışa çıxarılacaq. Bu dəfə torpaq sahəsi 100 min manata, otel isə 9 milyon manata satılır. Ümumilikdə biznes özəlləşdirmək üçün start qiyməti 9 milyon 100 min manatdır. Baş nazirin müavini Əli Həsənovun səhhətində problem yaranıb. Həsənov müayinə olunmaq üçün bugün Respublika Müalicəvi Diaqnostika Mərkəzinə gedib. Diaqnostik və invaziv radioloq və endovaskulyar cərrahi şöbə müdiri Əhməd Memiş Həsənovu müayinə edib. Müayinədən sonra nazirin müavini böyrəklərində, ödündə və digər orqanlarında problemlərin olduğunu aşkarlanıb. Həsənov səhhətində yaranan narahatlığa görə bir müddət müalicə alacaq. Bakıda qadın döyülərək planşeti oğurlanıb. Din mətbuat xidmətindən verilən məlumata görə, Yasaman rayon polis idarəsinin 29-cu polis şöbəsinə müraciət edən Bakı şəhər sakini olan qadın, fevralın 6-sında günorta saatlarında Həsənov küçəsində bir nəfəri onu döyərək planşetini əlindən aldığını bildirib. Müraciətlə əlaqədar dərhal müvafiq araşdırmalar aparılıb. Keçirilmiş təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində quldurluğu törətməkdə şübhəli bilinən Nəbiyev qısa müddətdə müəyyən edilərək polis əməkdaşları tərəfindən saxlanılıb. Quldurluq yolu ilə əldə etdiyi planşet polis əməkdaşları tərəfindən maddi sübut kimi ondan götürülüb. Fevralın 5-də Şamaxı İsmayılı bölgəsində baş verən zəlzələ Şamaxıda 3 Qoğustanda bir palçıq vulkanın aktivləşməsinə səbəb ola bilər. Bunu trendə AMEA-nın Geologiya və Geofizika İnstitutunun palçıq vulkanizm şöbəsinin rəhbəri, Geologiya Mineralogiya Elmlər doktoru Professor Adil Əliyev deyib. Güclü zəlzələlərin vulkanların aktivləşməsinə təsir göstərdiyini söylənən alim, baş vermiş zəlzələ ilə əlaqədar Şamaxıda dəmirçi, Qız Meydan, Quşçu, Qobustan, Şıxzərli vulkanlarında aktivləşmənin olacağını ehtimal edir. Əgər vulkan enerjisini toplayaraq püskürmək hazır vəziyyətə gəlib çatıbsa və zəlzələ episentlərindən 80-100 km radiosunda olarsa, zəlzələ vaxtı yaranan gərginlik vulkanın püskürməsinə səbəb olur. Bu vulkanlar zəlzələ ocaqlarına yaxındır. Buna görə də bu vulkanların püskürəcəyini ehtimal edirəm. Ola bilər ki, aktivləşmə püskürmə şəklində olmasın, amma ümumilikdə vulkanın fəaliyyətini aktivləşmə yaransın və axınlar əmələ gəlsin.